Qarabağda yerləşən Rus ordusu sülh məramlı, əslində isə Rusiya məramlı, işğal məramlı bu dəfə artıq Tərtər rayonunda işğalın ərazisini genişləndirib, daha yeni ərazini öz nəzarət etdiyi əraziyə qatıb. Bu isə Tərtərin Qapanlı kəndidir. İndi mən sizə bu xəritəni də nümayiş etdirəcəm, amma hər iki qonağımıza sualım bundan ibarətdir ki, bu necə baş verir? Yenə də Türkiyənin, Bakının gözləri qarşısında bununla bağlı sizin fikirləriniz. Mən isə siz danışdıracaq xəritəni də göstərməyə çalışacağım. Buyurun, kim başlamaq istəyir? Buyurun, İsa bəy, mən danışacağım. Sevinç xanım, bu ilk dəfə deyil ki, yəni o ərazilər genişlənir. Biz görürdük, müşahidə edirdik və ümumiyyətlə Ruslar özünü Azərbaycanda elə bil ki, Azərbaycan Rusiyanın bir əyalətidir və Əliyev də həmin o əyalətin, yəni baş şeydir, rəhbəridir. İstədikləri əraziləri nəzarət altına alırlar, istədiyi yüksəklikləri və nəzərə alaraq, əzizim vətənlərim, həmin o ərazilər, onlar hansı əraziləri nəzarət altına alır? O ərazilər üçün strateji baxımdan çox əhəmiyyətlidir. Onlar adi hansısa bir yüksəkliyi kəndi nəzarət altına götürməz. O əraziləri, o yüksəklikləri üçün, o yüksəkliklərdən o biri ərazilər də tam nəzarət altındadır. Nəyə görə? Yəni gələcəkdə onlar istisna etmir üçün, yəni lazım olanda necə ki Cənubi Osetiyada, Abxaziyada istifadə edərək o əraziləri tamamilə nəzarət altına alırlar. Və bu da qaçılmazdır. Bax belə gedişatla görürsünüz də Türkiyə hətta bax bu görüşdə də bəlli oldu ki Ruslar öz əməllərindən geri çəkiləsi deyil. Əliyev də onlara müqavimət göstərəsi deyil. Belə halda yəni indiyə də heç bir cavab olmayıbdı. Yo, mümkün deyil. Sülh şəraitində ərazilər hər gün işğal ərazisi böyüyür. Azərbaycan Müdafiə Nazirliyinin heç bir reaksiyası yoxdur. Yəni gülə onlar başa düşmürlər. Çünki bu hər gün screenshot edib götürəndə Rusiya Müdafiə Nazirliyi xəritəsini özün gözlərinlə görürsən ki, ərazi biraz da genişləndi, biraz da böyüdü, biraz da böyüdü. Yəni heç bir reaksiya yoxdur. Bilirsiniz, təhlükə nədədir? Bilirsiniz, təhlükə nədədir? Qalib ordu, o bizim əsgərlər üçün qalib gəldi. Axır, onlar gəlir o maşınlarla o postlardan keçirlər. Həmən o postlarda, əzizəm vətənlərim, həmən o qalib ordunun əsgərlərinin bayraqlarını o maşınlardan sökürlər. Onlar kim durur posta, bəziləri fikirləşər, etiraz edər ki, bizim hərbiçilər niyə müqavimət göstərmir, niyə geri çəkilirlər? O siyasi rəhbərlik o qərarları qəbul etməlidir. O siyasi rəhbərlik o göstərişləri verir. Oradan geri çəkilin. Və Ruslar özlərini sahib kimi aparır, bundan sonra da aparacaq. Əliyev onlardan çəkinir, Əliyev qorxur, Əliyev müqavimət göstərəsi deyil. Və artıq demək olar ki, Əliyevin elə bu hərəkətidir, dedikləridir, o müsahibələri göstərir ki, o razıdır. Nəyə görə? Ancaq və ancaq belə usullarla belə işğallar Rusların o hakimiyyətini davam edə bilər, rejimini davam edə bilər. Sevinç xanım, burada bir maraqlı məsələ var. Deməli, bu xəritədə Bərdə Tərtər rayonu ümumiyyətlə göstərilmir, keçmiş Mirbəşir rayonu yazılıb. O da xüsusi qeyd olunmuyor, Bərdə göstərilir, Mirbəşirin adı ümumiyyətlə yoxdur. Qapanlı kəndi bu Dağdamla Ağdam ərazisi ilə Tərtər rayonu ərazisindəki o bir kətdir. Mən 92-ci ildə daxili qoşunlar oradan döyüşə girmişik. Sağ Sırxavədə qədər döyüşə getmiş o ərazilər biz yaxşı. Bu ərazilər deməli Ağdərə rayonunun üzərinə ki yüksəkliklərə gedən yoldur. Əslində o yüksəklik buranı ələ keçirməklə daha içərilərə girir. Yəni o burun, qol kimi girir Bərdə Tərtər Ağdamın içərilərinə qədər, kətlərin içərilərinə qədər girir və nəzarəti gücləndirmiş olurlar. Yəni burada məqsəd sadəcə olaraq nəzarəti və təhlükəsizliyi təmin etməkdən söhbət getmir. Onlar desələr də ki, biz bu məqsədlə bunu edirik. Əslində burada söhbət nədən gedir? Söhbət Azərbaycan ərazilərini, məsələn, su qovuşana gedən yolu burada nəzarətə almaq kimi gündəlikdə məsələ var. Yəni buradan su qovuşan bizdə də bilirsiniz ki, Azərbaycan orada su sərəngi yerləşir. Birinci, o qovu yolu gedin, yolun nəzarətə götürülməsi məsələdir. Bu düşünülmüş xətlərdir. Yəni 2 gün bundan qabaq da
Birisi Laçın Kəlbəcər yüksəkləri ələ keçirilmişdi. İki Kəlbəcər yüksəkliyi ələ keçirilmişdi. Ondan iki gün qabaq hələ Kasabaqovun vaxtında Laçının yüksəklikləri, dəhli üzərində yüksəklər və Şuşanın təhlükəsini təmin edən yüksəklər ələ keçirilmişdi. Son iki həftədə ən azından 6 strateji yüksəklik, hər biri 2 kilometrdən yüksək olan yüksəkliklər və bir neçə postlar ələ keçirilibdi. Yəni ruslar orada öz mövqelərini möhkəmləndiriblər. Bu necə baş verir? Ötən dəfə də verilişdə də biz dedik ki, bu ancaq və ancaq siyasi iradənin razılığı ilə həyata keçirilir. Çünki bizim əskərlər o mövqeylərə, canı qanı bahasına azad etdikləri mövqeylərə kimsənin girməsinə öz xoşuna icazə verməz. İcazə verirsə, əskər ən azından orada yoxdursa, o ərazi hər iki tərəfdən boşdursa və ora bu günlərin Rus ordusu girirsə, Azərbaycan əskərinin silah nəzarəti altında olan ərazi Rus ordusu gəlib öz mövqeyini möhkəmləndirirsə, deməli bu siyasi razılıqla, siyasi iradənin qərarını həyata keçirilir. Bu ancaq və ancaq ölkə başçısının razılığı ilə həyata keçirildiyi qənaətindir. Mən izah eləmirəm ki, bunlar təsadüfi hadisələrdir. Bugün yəni Rus ordusu dəlixana deyil ki, gündə istədiyi yerini dəyişdirir. Rus ordusu bir sistemlə orada fəaliyyət göstərir. İşğal elə belə idarə öz başına hərəkət edirsin, geri çəkilsin. Niyə qabağa gəlir ki? Çəkilsin 5 kilometr olmalı dəhlizini, indi 15 kilometr olub. Niyə olub? Səbəbi nədir? Çəkilsin Diyanzın əvvəlki 5 kilometrində. Şuşanın aşağısından yol keçməli idi, o yol Azərbaycanın nəzarətində olmalı idi, indi Rusların nəzarətindədir, artıq Şuşanın yarısı demək olar ki, o Laçın dəhlizi hissəsindəki bütün ərazilər Rus ordusunun əskərinin nəzarətindədir. Geri çəkilsin, niyə yuxarı çıxır ki? Niyə gedib Şuşanın yuxarı hissələrində dayanmağa mövqeyidir? Şuşanın üstündəki yüksəklik 2200 metrə yüksəkliyi niyə ələ keçirir ki? Səbəbi nədir? Keçirməsin də ələ, çəkilsin geriyə, Diyansın dəhlizi qorusun. Da orada orayla dəhlizin arasında 4 kilometr yol var. Xeyr ola. Nə məsələdir? Məsələ ondan ibarətdir ki, dəhlizi genişləndirir, işğalı böyüdür, mövqeyləri möhkəmləndirir ki, sabah Azərbaycan tərəfi birdən iştişayətdir, birdən ölkə rəhbərliyi də xalqla bərabər qərar verdi, Türkiyə ilə müttəfiqləşdi daha dərindən, Rus ordusunun Azərbaycandan çıxarılması və qarıq problemi tamamilə həll olunması hərəkətə keçmək istədi. O zaman nə olacaq? O zaman bu yüksəkliklər ermənilərə veriləcək. Ki oradan Azərbaycan əskərinin başına top atsınlar, O zaman Ruslar həmin mövqeyləri verəcək ermənilərin istifadəsinə. Məsələnin mahiyyəti bundan ibarətdir. Biz demirik ki, bu sülh proqramına nə mani olunsun, olunmasın. Xeyr, bunların sülh, buradan sülhün havası gəlmir. Buradan sülh havası görsəmir. Buradan ancaq və ancaq Azərbaycanın maraqlarının əksinə olan Rusiya ordusunun işğalcı siyasəti həyata keçirilir. Buna xalq olaraq, millət olaraq, dövlət olaraq birgə sinə gəlməliyik. Azərbaycan Respublikası rəhbərliyi də xalqın səsinə səs verməlidir və açıq etiraz etməlidir bunlara. Çünki bu mümkün deyil bundan artıq dözmək. Artıq nə qədər bir də görəcək ki, gəlib Bərdənin kənarında diyar verir Ruslar. Bir də Kəlbəcərin ortalarında diyar verir. Kəlbəcərin iki yüksəkliyi gedirsə, kilsə olan yer əllərindən keçirilibsə, tamamilə ələ keçirilibsə, Qızıl yataqların yüksəkləri iki gün bundan qabaq təkrar Rus ordusunun nəzarəti əvvəlcə orada ermənilər var idi. Sonra Azərbaycan ordusu onları orada yadırsa qovdu, çıxartdı. Orada bir hətta bir atışma zadd olmuşdu. İndi zaman yüksəkləri yeri gətirib Rusların nəzarətinə keçirib. Niyə? Səbəbi nədir? Səbəbi nədir? Rusiyanın, Kəlbəcərin yüksəliyində Rusiya sülh məramlarının nə işi var? Rusiya sülh məramlarının zonası Yuxarı Qarabağ, Keçmi Dağlıq Qarabağ Respublikası deyilən ərazinin Şuşa Xocavənddə çıxmaq şərti, hansı ki biz aldıq o yerlərdə, qadrı çıxmaq şərti ilə yerdə qalan ərazilərdir ki, onun məsuliyyət zonası ora təyin olunub. Ayın 9-una 10-una keçən gecə imzalanan bəyanatda da mövqeylər müəyyənləşdirilib, yəni status quo müəyyənləşib. Ruslar üçün bir status quo müəyyənləşir ki, hansı ərazilər sizin məsuliyyət ərazilərinizdir. Əksinə baxmayaraq ki, biz onun da əleyhinəyi Azərbaycan konstitusiyasının pozulması hesab edirik, işğal hesab edirik. Amma hər halda Azərbaycan Respublikası dövlətinin rəhbərliyi ilə o xətt üzrə sizin məsuliyyət zonanızı müəyyənləşdirir. Niyə görə bu genişlənməlidir? Genişlənirsə niyə görə biz buna susmalıyıq? Səbəbləri nədir bunların? Bunun arxasında nə dayanır? Əgər elə biz Azərbaycan xalqının, Azərbaycan dövlətinin gələcəyi mənafeyini danışırıqsa, susmalı deyilik. Çünki hər itirdiyimiz mövqe sonra şəhid qanı bahasına əldə olunur. Hər itirdiyimiz mövqe bizim insanlarımızın məhvinə doğru gəlir, insanların həyatı bahasına başa gəlir.
Bu insanlar ne kadar kırgına vermiyorlar ki? Gettik, şehit verdik, öldük, canımız çıktı, aldık torpağımızı. Niye aldığımız torpaqları bırakmalıyız elimizden? Aynı onundan bıraktık, üzülsem, aynı onunda Kocabent'i elden bırakıp bütün rayonu verdiği Ermenilere aldığımız erazini. Laçın dəhlizi nəzərdə götürmüşük verdiyə. Bunları da keçdik. Sülh xatirinə keçdik. Axı indi niyə susmalıyıq bundan ötürü? Üzr istəyirəm ifadə edirəm. Sevinç xanım, olar mı bir məsələ? Bu keçən ildə fevral ayında yadınızda da o ruslar üçün türk kolonunu vurdular. 33 nəfər şəhid verdi türk ordusu. Türkiyə əlavə İdlib'də. Türkiyə əlavə qüvvələr göndərdi və möhkəmləndirdi pozisiyalarını. İndi bu təxribatlar üçün başladı sentyabrın ortasında. Əlavə 4000 qüvvələr göndərdi. Ruslara göstərdi ki, biz oradan çəkiləsi deyilik. Bəyək Fəhmin bəy dedi, əgər bizim əskərlərlə birlikdə, bax o rusların elə yerləşdiriyi o postlarda, türk ordusu da dursaydı, əmin edirəm ki, ruslar bir addımda irəli gəlməzdi. O pozisiyaları genişləndirməzdi. Ona görə də biz almaq, bunun qarşısını almaq iqtidarında deyilik. Ancaq və ancaq o ərazilərdə, o postlarda bizimlə birlikdə, əskərlərimizlə birlikdə türk ordusu, türk əskəri olmalıdır. İsa bəy, əslində Azərbaycan rəhbərinin siyasi iradəsi yoxdur, belə deyək. Biz iradəsini deyirik. Yəni, fakti ki, o deyir, Şaxta baba uşaqlara hədiyə gətirər. Sadəcə olaraq bu Şaxta baba... Heç yeni il deyil, hər gün bir hədiyə gətirir. Sadəcə olaraq mənim sualım odur ki, kimədir bu hədiyə? Mən həqiqətən şübhə edirəm ki, əgər bu Ermənistan üçün Qarabağı belə genişləndirərdimə? Yəqin ki, yox. O artıq əmindir ki, özü üçün genişləndirir. Yəni, bu Rusiyanın artıq o bilir ki, Qarabağı heç kəsə verən deyildir. Nə Azərbaycan, nə Ermənistan. Və əslində, dünya xəritəsində elə bir ölkə tapmaq çətindir ki, orada o ölkənin ərazisinin işğalı bir qan tökülmədən, heç kəsin başından bir tük əskik olmadan baş versin. Bu bizim Qarabağda baş verdi ki, Rusiya işğalçı ordusu faktiki olaraq səssiz, səmirsiz, hətta dəvətlə bir neçə saatin içərisində girdi Azərbaycan ərazisində və bugün də o işğalı açıq aydın genişləndirməkdədir. Yəni, mən sizə göstərdiyim bu xəritə, gəlin mən onu bir də göstərim, baxın, o bugünə olan xəritədir. Yəni, onlar gizlətmirlər onu. Orada Tərtər rayonu yoxdur. Tərtər Azərbaycanın mövcud inzibati ərazisində Rusiya tanımdır. Kəlbəcər rayonu, bax bu Azərbaycan hissəsi, bax bu Nagorno-Karabaxın içərisində yazılıbdır Tərtər rayonu. Yəni bunlar gizlətmirlər bunu ki, biz Tərtərdən də girdik, qapdıq özümüzə, böyütdük bunu. Yəni mən həqiqətən bu cür bir işğalın günün gün orta çağı gizlətmədən, dediyim kimi açıq aydın Rusiyanın Müdafiə Nazirliyinin saytında da bu işğal. Gün bə gün genişləndirir. Biz xəbər veririk ki, bax, bu baş verməkdədir, səs. Çünki biz erməniləri də izləyirik. Ermənilər bunu işıqlandırırlar, onlar buna sevinirlər. Deyirlər ki, Azərbaycan əskərləri 3 kilometr geri çəkildi, 5 kilometr geri çəkildi. Biz deyirik bunu, bizim üzümüzə hoppanırlar ki, sən erməni pərəsin, sən erməsin və s. Azərbaycan Müdafiə Nazirliyi bu işğalı nə təsdiqləmir, nə inkar etmir. Ən vacibi olan isə odur ki, onun qarşısını almır. Cıngırını çıxartmır. İlham Əliyevə sual veriləndə, türk jurnalistə sual verəndə, o da deyir ki, bütün təxribatlar Rus əskəri orada olmayanda baş veribdir. Bəs bu təxribat edən kimdir? Bunu edən, icra edən Rus əskərləri özüdür. Rusiyanın özüdür. Adam Rusiya Müdafiə Nazirliyinə müsahibə verir və bunların heç birisini dilə gətirmir ki, bugün özündə Qarabağ işğal olunmaqdadır. Buyurun, İsa bəy, daha sonra Fəhmin bəy. Bilirsiniz, Sevinç xanım, biz 3000 şəhid verdi, 10000 yaralı, şəhid olanlar o torpaqları 9 noyabra qədər işğaldan azad etdi. Bugün isə bir güllə atmadan və o vaxtları ruslar müdaxilə etmədi, nəyə görə ona görə ki, Türkiyə yanımızdadır. İndi isə, əziz həmvətənlərim, ruslar ermənilərlə birlikdə bir güllə atmadan o bizim qanı bahasına azad olunmuş əraziləri görürsünüz necə işğal edir, genişləndirir. Və bundan sonra da genişləndirəcək. Mən istərdim bir xalqım da səsini qaldırsın, bir desin, razıdırsa qoy davam etsin də. Sevinç xanım da gedib işinlə məşğul olaq, biz də gedib, biz də bilərik ki, xalqımız bununla razıdır. Xalqımız gələcək faciələri hazırdır o faciələrə də, yeni itkilərə də hazırdır.
Axır 40 min itki vermişik rəsmi olaraq. Belə. Və bu mən belə başa düşürəm ki, o bu yağlı tikələr ondan ötürü ələ keçirilir ki, gələcək üçün, gələcək hərbi manevrlar üçün, əməliyyatlar üçün. Bax, bu baxımdan siz bunları necə dəyərləndirərdiniz? Yəni bax, yüksəkliyi ələ keçirmək nə deməkdir? Gələcəkdə hansı ssenarilərdə bu yüksəkliklər necə istifadə oluna bilər? Sevinç xanım, Laçın yüksəklikləri və Şuşa yüksəklikləri əgər Rus ordusu tamamilə nəzərdə keçirirsə, Cəbrayıl biz onun işğalında bir şey qalmır. Oradan yüz aşağı bir günün vaxtıdır ki, hərəkət etmək istəsə hərəkət edəcək. İran sərhədini təzədən İranın ixtiyarına açmış olsun. Yəni bu belə ciddi məsələdir. Eləcə də Kəlbəcər yüksəklikləridir. Biz Kəlbəcərin Murovdağ yüksəkliyini ilk döyüş başlayanda bilirsiniz ki, biz Murovdağ yüksəkliyini aldıq. Və ermənilərin də belini qırmağı orada başladı. İndi isə o yüksəklər ətrafları yavaşca işğal oldu. Mən qorxuram ki, yaxın zamanlarda Murov yüksəkliyi də ələ keçirilmiş olur Ruslar tərəfindən. Ondan sonra Kəlbəcərin bütün yolları tamamilə nəzarət altına götürüləcək. Və Kəlbəcərə onsuz da Ağdərədən yolu Ruslar heç kimi hərəkət eləməyə qoymur. Bir də Murovun üstündən qarlı yol var. O yolda tamamilə nəzarətə keçirilən sonra Kəlbəcərə gediş gəliş artıq olur. Kəlbəcər tamamilə işğalı keçir. Yəni Rusiya öncə ərazinin strateji yüksəklikləri ələ keçirir. O yüksəklikləri ki, o yüksəklikler vasitəsilə özünün məsuliyyət sonrası o ərazi və ondan daha 5 dəfə böyük ərazini nəzarət altında, atəş nəzarət altında saxlaya bilir. Lazım gəldiyi anda o yerlərdən boğmağa istəyəcək. Yəni Kəlbəcər onsuz da dedim ki, Ağdərədən gedə bilmirsən, yolu bağlayıb Rus əskəri. Gəncə üzərindən gedilən yol, Murav üzərindən gedilən yolunda üzərində yüksəklər ələ keçirilir. Kəlbəcərin gireceğində. Bu deməkdir ki, Kəlbəcəri tamamilə mühasirəyə alır. Artıq Kəlbəcərə yol bağlandı. Orada qalan əskərimiz də qaldı mühasirədə. Əskər mühasirədə qalandan sonra, orada ordu mühasirədə qalandan sonra Azərbaycan nə deyəcək ki? Nə iş görə bilər ki? Sadəcə olaraq təslim ola bilər ki, icazə ver əskərim ölməsin, çıxardın. Çünki yol yoxdur. Ölüm ayağındadır. Təchizat yox, yol yox, uçaqla gedə bilmirsən. Çünki Rusiya hava məkanını Rusiyanın nəzarətinə götürüb yuxarı Qarabağda. Alınan məlumatlar bunun cəzindədir. Bu yandan da əgər Şuşanın yüksəkliyi, Laçının yüksəkləri ələ keçirilirsə, Qubadlı ilə Zəngilanın və yaxud da Qubadlının aşağı hissəsi, sonra Cəbrayıl rayonları Laçın yüksəklərinə əlinə keçmirmi? Təhlükə altına alınmırmı? O yol bağlanır orada. Cəbrayılə gedən yol Qubadlı Cəbrayılın ərazi bağlanacaq. Ya bunlar o deməkdir ki, Sevinç xanım, strateji cəhətdə Rusiya stratejik olaraq Azərbaycanın bayaq da dedi, ərazilərini nəzarətə götürür və bu vasitə ilə gələcəkdə Azərbaycanda siyasi hakimiyyətin iradəsi onsuz da yoxdur. Tamamilə qırmaq üçün bu vasitələrdən istifadə etməyə çalışacaq. İranı da buna görə qarışdırıb, qızışdırıb aradan. Bu yanında İranı qızışdırır, bu yanında Ermənistanı qızışdırır. Kim deyirsə ki, Rusiya Azərbaycana Qağlıq Qarabağ məsələsini həll etmək üçün dəstək olacaq. O adam yalan danışır ən azından, riyakarlıq edir. Təşəkkür edirəm. Sevinç xanım olar mı? Sevinç xanım, burada nəzərə alaraq Azərbaycanın o sərhəd bölgələri, Dağlıq Qarabağ, Dağlıq Mişəli, döyüşlər, əzizəm vətənlərim, döyüşlər və müharibələr ancaq o yüksəklilər uğrunda, kəndlər uğrunda yox. Ancaq yüksəklilər uğrunda gedir və o yüksəklilər uğrunda biz yüzlərlə, minlərlə əsgər itkisi veririk. Bir strateji yüksəklik siz təsəvvür edin. 20, 30, 50 kilometrə yaxın əraziləri tam nəzarət altınadır. Əgər o strateji baxımdan əhəmiyyətli yüksəklik ələ keçirilsə, o yüksəklik elə ərazilər var idi ki, 20, 30, hətta 50 kəndi nəzarət altına alırdı. İndi isə, bax Afrin əməliyyatı keçirildi. Gördünüzmü orada necə kommunikasiyalar, zatlar hazırlanmışdı. İndi deyir üçün onlar o yüksəkliyi götürdü. Ruslar axır o yüksəklikdə bombaramboş palatka qurub oturmayacaq. Orada sementdən blindajlar, zatlar quracaq. O blindajlarda, əzizəm vətənlər, bizi də təcrid edəcək Türkiyədən. Yenə də necə 90-cı illərdə 20 min deyir şəhid verdi. İndi o itkilərin sayı daha artıq olacaq. Nəyə görə? Ona görə indi onlar indidən o müharibəyə savaşa hazırlanacaq. Nəyə görə? Biz axır nəzarət edə bilmirik o yüksəkliklərdə onlar nələr edir, nələr qurur, nə gətişir. İndi onların təcrübəsi var, bunlar edə gəlir. Bir şey hatırladım, onu deyəcəm. Əslində Ruslar Laçın və Şuşa istiqamətində yüksəkləri tamamilə ələ keçirməsi, Laçın dəhlizini tam təhlükəsiz vəziyyətə getirməyə çalışırlar.
Bak biz Laçın dəhlizinə getmişdik, girmişdik şey tərəfdən. Aşağı şey, Qubadlı ilə Zəngilan arasından girmişdik ora ki, atəş nöqtəsində 3 kilometrində qalıb Laçın dəhlizi nəzarəti götürmüşdük. Ora bağlandı 2 gündə, 1 gün yarımda bağlı qaldı. Yəni ermənilər oradan hərəkət eləmədi. İndi isə Rusiya o yüksəklikləri ələ keçirir ki, Azərbaycan tərəfi nə vaxtsa fikirləşsə ki, bu yerlərə gəlsin, bu yüksəklər tamamilə bərkidilmiş olsun və Azərbaycan bu barədə hərəkət etmək imkanları sıfırdır. İsa Bey'in dediği gibi o yükseklere geri kaytarmak için, eğer kaytarmak iddiasına düşsek biz, belki de yüzlerle, 200'lerle şehit verebiliriz. Neçe günlerde, aylarla dava verebiliriz, dövüş gidebiliriz. Vəziyyət belə ciddidir və doğrudan da düşmən bu halda artıq Rusiyadır. Düşmən bu səssiz-səmirsiz, səs-küysüz, heç bir etirazsız ələ keçirmiş olduğu bu ərazilərdə kim bilir istehkamlar qurmaqdadır və növbəti əməliyyatlara hazırlıq keçirməkdədir. Biz yenə də rəsmi Bakını reaksiya verməyə, dur deməyə, bu Bəli, səssiz işğalı dayandırmağa çağırırıq. Azərbaycan əsgərləri ona görə şəhid olmayıb ki, sülh şəraitində 9-10 noyabrda imzalanmış güya sülhdən sonra faktiki işğalçı daha da ərazisini genişləndirsin. Təşəkkür edirəm sizə hərbi ekspertlər Fəhmi Naciyev, İsa Sadıqov. Sen canım en büyük düşman ele bu rejimde Azerbaycan halkının düşmanı. Onlar doları getiren bura. Onlar da onlara xidmət edən bu Bəli, rejim. yəni mən artıq özüm də sual edirəm ki, Rusiya bunu kimdən ötürü edir? Yəni aydın məsələdir ki, onlar erməninin qara gözünə aşiq olduqları üçün bunu etmirlər. Adamlar qərarlarını verirlər ki, bizimkidir. Böyüdürük və Əliyev də susur. Əliyev bilir ki, Rusiya öz işğalını böyüdür və görünür aralarında hansısa bizə məlum olmayan Azərbaycan xalqının arxasında onun əleyhinə arxadan bıçaq və bu cür işğal planı icra olunmaqdadır. Minnətdaram sizə. Təşəkkürəm sizə. Sağ olun, minnətdaram.